Bugün ziyaret edeceğimiz ünvanda bize emanet edilen sevincli ve kederli gününde yanında olacağımız şəxs yaşayır. Leyla Hanım'ı Qadınlar Günü münasibetiyle təbrik etmeye gelmişik. O ana ki, vətən üçün canından keçen igid oğul yetiştirib. Bəli, şehit Anar Qumaşovda olsaydı, anasını bundan da artık təbrik ederdi. Leyla Hanım, her vaxtınız xeyir olsun. Təbrik edirəm. Baktır adına sizi Qadınlar Günü münasibəti ilə təbrik edirik. Çok sağ ol, Allah məhriz olsun. Qapıda bizi elə şəhidimizin anası Leyla Hanım qarşılayır. Sevincli, bir tərəfdən də kədərlidir. Ona görə ki, hər il bu qapını bu saatlarda oğlu Anar döyərdi. Gül alıb gətirib, nənəsinə gətirib. Mən xəstə olmuşam. Nənəsini təbrik edib, mənə də təbrik edib, xalalarını da. Təbrik edeyim. Ama çok ağır çetinliğidir. Bugün de yoktu yalnızdı. Çok çetindir, çok ağırdır. Çok kapalı uşağıydı. Adama söz deyən uşaq deyildi. Çok kapalı uşağıydı. Herden deyirdim, Anar, seni evlendireceğim, sana toy eləyəcəm. Deyirdi ki, nana, evimiz iki tane otaqdır. Məni hara evlendirəsən? Deyirdim, Anar, Allah böyükdür. Bəlkə Allah sana ev yetirdi, onu seni evlendirdim, sen toyumu görüm, sonra ölüm. Yox, nana, Allah eləməsin, ölmə. 8 Mart günü akşam saat 11'e kalmış çıxırdı işte. 11'e kalmış, kapı döyüldü, açtım elindeki gül. Birini mamam almıştı, birini mən almıştı. Güle güle, ne bileyim, çok istiyordu beni, ben de onu çok istiyordum. Əskerliğe gedende hep de demişdi ki, mən şehid olacağım. Mən ürəyimə istanıb ki, mən şehid oldum. Hələ mən dedim ki, ana, sən müharibəyə getmirsən, əsker gedirsən, əskerliğe insan şehid olmur. Bir dəfə keçana geldi, girdi mənim yoxuma, bir krok konfet alıp getirmişti. Böyle bağrıma bastım, o da beni bağrına bastı. İnanın Allah'a deyirəm, mən yuxudan aylanda anarın kokusu mənim üstümə kalmıştı. Burnuma gülün ətri geldi, gülün ətri. Bayram günü gözü qapıda olan daha bir şəhid ailəsini ziyaret etdik. Oğlunu bu vətən uğrunda qurban deyən Kifayət xanımın bu gündə az da olsa könlünü sevindirə bildiksə, nə xoş bizə. Salam anam, hər vaxtınız xeyir olsun. Necəsiniz? Çox sağ olun. Təbrik edirəm. Qadınlar bayramınız mübarək olsun. Allah gələn günlərinizi xeyir eləsin. Sağ olun, qadınlar. Çox sağ olun. Borcumuzdur, gəldik. Allah şəhidimizə də rəhmət eləsin. Keçən də gəlmişdik. Çox sağ olun, dil tanıyıram. Sizin kapını açıp içeri girmeyiz, mənə, necə deyim sənə, ömrümü artırır. Elə bilirəm ki, Abbas gəlmir. Amma harada savası əvəz eləyirsiniz də. Kapını açıp içeri girməsəyiz, elə bilirəm Abbas unudulub. Bax, onda mən ölərəm. Amma indi gəlinlər, gələnlər çoxdur, sağ olsunlar. Siz var olun. Gəlməsələr, mən şəhidlər onda unudular. Allah bütün şəhidlərə rəhmət eləsin. Şəhid analarını da mən elə fürsətdən istifadə edib, mən də təbrik eləyirəm.